Salam əziz Azərbaycan, mən Maqsud Mahmudov bu günləri vacib məqamlardan birinə toxunacağım. Bu neçə gündür ki, 10 gündür bu qoca Seyircandan söhbət gedir. Bildik də bunun 83 yaşı var, bu heç kimdir. Yaxşı, bir sual verən gərək. Bu Seyircan, erməni soylu, arvadı erməni olan Ramiz Mehdiyev. Oğlu Teymur Ramiz oğlu Mehdiyev. Hansı zasluğa, hansı xidmətlərinə görə Azərbaycanın bugünkü prezidenti İlham Əliyev ona general-mayor rütbəsi verib? Nə olub? Olmaya o da Qarabağda gedib Toğuz döyüşlərində xalası uşaqlarına qarşı erməni Leon Qursakyan xalası uşaqlarına qarşı güllə atıb o zasluğa görə Ali Başkomandan ona general-mayor verib. Olmaya o da dəfələrlə səngəllərdə olur. Azərbaycanın bugünkü prezidenti, gəl mən qısa, həmin bu erməninin qarnından, Qalinanın qarnından çıxan Ramiz Teymuroğlu Mehdiyev haqqında biraz danışın. Kimdir bu Ramiz? Teymur Ramizoğlu Mehdiyev. Zaman birisi hal-hazırda Fövqəladə Hallar Nazirinin mavini, Kemalettin Heydarovun mavini. Əlbəttə ki, qoca mazelli, qoca şərəfsiz, qoca oğraş, qoca Azərbaycanın xaini Ramiz Mehdiyev hazırlamışdı onu Kemalettin Heydarovun yerinə. Bunu Kemalettin Heydarov da gözəl bilirdi ki, onun yerinə hazırlanıb. Həyat elə gətirdi, çıxartdı ki, onun atasının şərəfsizliyi açıldı. Bəs niyə bugünkü gün Teymur Mehdiyev o rütbədədir İlham Əliyev. Nəyə görə? Hansı onun zasluqasına görə general-mayordur və Fövqəladə Hallar Nazirinin mavinidir? Ha? Zaur, mənim köhnə uşaqlıq dostum, Manej Zaurla, Raufla, familiyasını demirəm, bilir, onunla özü bir yerdə Azərbaycanın neftini tankerlərlə Xəzərdən Avropaya satan Teymur Mehdiyev. Mən səni gözəl tanıyıram. Necə ola bilər ki, sən qabaqla miqrasiyadan mavin idin? Bilirsən niyə miqrasiyadan mavin idin? O dövrdə sənin xalavın oğlu Levon Qursakyan Yasamal rayonunun, mən keçən çıxışımda dedim, Yasamal rayonunun pasport stolunun rəisi idi. Nə qədər ermənilərə siz Azərbaycana gətirdiniz, emiqrasiyada sən oturmuşdun, xalan oğlu Yasamal rayonunun polis idarəsinin pasport stolunun rəisidir, legallaşdırdınız, elədiniz Azərbaycan vətəndaşı. Mən buradan müraciət edirəm Əlin Ağıyevə, mən buradan müraciət edirəm Baş Prokuror Kamran Əliyevə və Ali Başkomandan İlham Əliyev, sizi üçün başkomandandır, məni üçün yox. Aid edin bu Teymur Mehdiyev nəyə qulluq edib və nə onun xidmətləri olub? Xidmətlərini deyə bilərəm BTV Bank onundur. Xidmətlərini deyə bilərəm Baku Komstili Armatur onundur. Xidmətlərindən danışıram. Xidmətlərindən deyə bilərəm ki, bugünkü gün o Göyçayda Ziyan Məmmədovun ona bağışladığı dədəsinə villa 2 milyon yarımı heç nədir. Tfü! Dənizdə bir damladır. Onun bütün bu Azərbaycan xalqının və Azərbaycan torpağının sərvətini talayıb özlərinə mənimsədikləri var dövlətlər İlham Əliyev, Əlin Ağıyev və Kamran Əliyev əllərindən alıb xalqa qaytarılmalıdır. İlanın ki, onlar ilandılar. Ramiz Mehdiyev anakonda idi, dişlərini çıxartdı, zəhərlərini çıxartdı. Ah, bu köramal qalıb, bu da böyüyüb kobra olacaq. Mən əgər yalan deyirəmsə, mən sabahki çıxışlarımda həmin onun o tankerlərini, Manej Zaur, rəhmətli Yasin oğlu, mənlə uşaqlıqdan salam mələkim olur. Sən, Teymur, bir vaxt sənlə dost idi, səni də qoydular Nərmanov rayonuna icrada, nəsə mavin zat, sonra aravı zəhri çıxartdı. O 6 dənə tankerləri Azərbaycanın neftini nilqal niyonla yola salırdı İrana. Niligal Niyonla gelirdi Gürcistan'a, oradan gelirdi Armeniya. Həmin bu Teymur Mehdiyev onun başında diyanırdı.
Bunu aydınlaşdırın və bu Teymur Mehdevin yeri döyür Fövqəladə Hallar Nazirinin mavini. Hansı bir Azərbaycanda yanğın olanda, hansı bir zəlzələ olanda, hansı bir uçurum olanda göstərin görün. Həmin Teymur Mehdev orada iştirak edibmi? Qətiyyən yox. Kamaləddin Heydarov. Bəli. Bu məmurların, bu nazirlərin içində baxanda biraz qeyrətçilisən. Xalqa əl tutansan, qafva kim gəlib, mən də qafva gəlmişəm. Qafva kim gəlibsə, boş yola salmamısan. Onlara baxanda kişisənsən. Mən buradan deyirəm Kamaləddin Heydarov. Sizə əvvəl-əvvəl xahiş edib və sonra tələb edirəm. Anası erməni olan bir bəndə Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirinin mavini ola bilməz. Qabaq bəlkə Ramiz Mehdiyevdən qorxurdunuz Kamaləddin Heydarov. İndi nədən qorxursunuz? Xahiş edirəm və tələb edirəm. Bir daha Azərbaycan Respublikasının bugünkü gün gecə yatıb, kayfda olub general rütbəsinə imza yazan İlham Əliyevdən Teymur Mehdiyev Ramizoğlu o rütbəyə layiq deyil. Siz general mayoru bizim şatovuzda şəhid olan Polad Həşimov da general mayordu. Erməni qarnından çıxan, erməni qarnından çıxan Teymur Mehdiyev də generaldır. Görün siz general rütbəsini Azərbaycanın prezidenti nə gətirib, necə uruvinə çatdırmışsınız. Xahiş edirəm Teymur kimi şərəfsizlər, anası ermənilər, atası rusa satılanlar Azərbaycanın yekə general mayor rütbəsini daşıya bilməz. Nəsə ağzımdan yenə bir söyüş çıxdısa, mən Azərbaycan xalqı sizdən üzr istəyirəm. Mənim danışıqlarım hamısı həqiqətdir. Sağ olun Azərbaycan xalqı.